qorxudur. Sizi qurtlar arasına quzular kimi göndərir. Ona görə də ilan kimi müdrik və göyərçin kimi məsum. İnsanlardan özünüzü gözləyin. Çünki onlar sizi məhkəmələrə çəkəcək. Sinagoglarında qamçılayacaqlar. Onlara və millətlərə şəhadət etmək üçün siz mənə görə valilərin və padşahların qarşısına aparılacaqsınız. Onlar sizi təslim edəndə necə və ya nə deyəcəyiniz barədə qayğı çəkməyin. Nə deyəcəyiniz həmin vaxt sizə bildiriləcək. Çünki danışan siz yox, sizdə danışan atanızın ruhudur. Qardaş qardaşı, ata övladını ölümə təslim edəcək. Övladlar ata-anasına qarşı çıxıb onları edam etdirəcək. Mənim adıma görə hamı sizə nifrət edəcək. Amma axıracan dözən xilas olacaq. Sizi bir şəhərdə təqib edəndə başqasına qaçın. Çünki sizə doğrusunu deyirəm. Siz İsrail şəhərlərini dolaşıb qurtarmamış, bəşər oğlu gələcək. Şagird müəllimindən, qul da ağasından üstün deyil. Şagirdin öz müəllimi, qulun isə öz ağası kimi olması buna kifayətdir. Əgər ev sahibinə Baal Zebul dedilərsə, onun ailə üzvlərinə bundan nə qədər artıq deyil.